Əziz dostlar, əziz qonaqlar, əziz meyxana əşyaları. Mən bugün qəmginəm və Nizaminin öz qafiyəsi ilə bugün onun ruhun şad edirəm. Ruhumuzu canım gedir, aranır qızmar günəş, qalırmar incidir. Bir zamana düşmüşük, ruhumuzu canım gedir, aranır qızmar günəş, qalırmar incidir. Heç olmasa qabaqlar olub qədir qiyməti, bir-birinin birindən yox idi bir minnəti. Deynən nedir incidən bu qara cəmahəti, bir zamana düşmüşük, ruhumuzu can incidir.